Sabir Rüstəmxanlı 20 may 1946-cı ildə Yardımlı rayonunun Hamarkənd kəndində doğulmuşdur. 1963-cü ildə Yardımlı qəsəbə 11 illik məktəbini bitirib, Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olmuş, 1968-ci ildə oranı fərqlənmə diplomu ilə bitirmişdir. Əmək fəaliyyətinə tələbəlik illərindən başlamış, 1967-ci ildə Azərbaycan Yazıçılar İttifaqının orqanı olan Ədəbiyyat və İncəsənət qəzetində işə qəbul edilmişdir. 1974-1975-ci illərdə ordu sıralarında xidmət etmişdir. 1978-ci ildə yazıçı nəşriyyatında şöbə müdürü, baş redaktoru mavini, baş redaktor 1989-1991-ci illərdə Azərbaycan qəzetinin baş redaktoru olmuşdur. İlk kitabı 1970-ci ildə nəşr edilmişdir. O vaxtdan bəri Azərbaycanda, Türkiyədə, Rusiyada, İsveçrədə 20-dən artıq şeir, nəsr, publisist kitablar nəşr edilmişdir. Ömür kitabı adlı əsəri Azərbaycanda xalqın milli və yurtsevərlik duyğularının oyanmasında ciddi rol oynamış və 1988-ci il Milli Azadlıq Hərəkatının mənəvi təməllərindən biri olmuşdur. Tanımaq istəsən, xəbər gözləyirəm, Gəncə qapısı, Zaman məndən keçir və s. kimi şeir kitablarının, bir çox poemaların, publisistik yazılardan ibarət əsərlərin və başqa bir neçə romanların müəllifidir.